Küləkli hava şəraiti ilə əlaqədar gəmiçilər də təlimatlandırılıb. Dövlət Dəniz Agentliyinin Milli Mərkəzinə hava haqqında proqnoz daxil olan andan etibarən gəmi sahibləri, liman kapitanları, liman nəzarət müfəttişlərinə müvafiq tədbirlərin həyata keçirilməsi və xidmətin gücləndirilməsi ilə bağlı xəbərdarlıq edilib. Gəmilərin hərəkəti idarə etmə xidməti ərazisində lövbərdə duran və hərəkətdə olan gəmilərə Naftex və digər rabitə vasitəsi əlaqəsi vasitəsilə məlumatlar ötürülüb və onlara təlimatlandırılıb. Gəmilərin lövbər sığınacaqlarına yan alması problemsiz olaraq həyata keçirilibdir. Diqqətinizə çatdırım ki, bununla yanaşı Xəzər dənizi ərazisində neft-qaz platformalarının aid olduğu qurumlarda məlumatlandırılıb, proseslərlə bağlı təlimatlandırılıbdır. Azərbaycanın ərazi sularında Azərbaycan və istərsə də xarici bayraq altında üzən gəmilərin dəniz güclüyü hərəkətinin təhlükəsizliyi tam səviyyədə təmin edilib. Eyni zamanda qeyd eləmək istəyirəm ki, Dövlət Dəniz Agentliyinin rəhbərliyi tərəfindən Dövlət Dəniz Agentliyinin Milli Mərkəzi mütəxəssisləri daim əlaqə saxlanılır və Azərbaycan ərazi sularında gəmilərin dəniz güclüyü təhlükəsizliyinin hərəkətinin idarə edilməsi diqqətdə saxlanılır. Küləyin sürətinin artdığı və azalacağı ana qədər məlumat mübadiləsi aparılmaqdadır və Azərbaycan ərazi sularında dəniz üzgüçlüyünün təhlükəsizliyinin təmin edilməsində hal-hazırda heç bir problem yoxdur. Güclü küləklə əlaqədar Dövlət Dəniz Agentliyinin Milli Mərkəzinin ərazisində mövcud olan bütün texniki vasitələrlə müşahidənin gücləndirilməsi və gəmilərin hərəkətinin təhlükəsizliyinin təmin edilməsi istiqamətində fasiləsiz xidmət həyata keçiriləcək.